Siyezən şəhəri İnteqrasiya təlimi internat tipli gimnaziyadan gəlmişəm, rəhbəri Ceyran Əvəz qızı. Bəli. Qızımla gəlmişəm, iki övlad anasıyam, iki bala saxlayıram. Mənim bir övladım ödənişli fakültədə oxuyur, Azərbaycan Dövlət Pedagoji Universitetində İngilis dili müəllimliyi. İndi bu ildə heç təhsil haqqını ödəyə bilməmişəm. Bir övladım da az yaşlıdır, o az yaşlı olduğuna görə gətirmədim. 9-cu sinifdə oxuyur. Məktəbimizdə Siyezən şəhəri İnteqrasiya təlimi, internat tipli gimnaziyada hərc-mərcik başalıb gedir. Buna da səbəb məktəbin sentyabrın 2-sində müvəqqəti təyin olmuş direktoru Aynurə Dadaşova. Buna səbəb oktyabrın 2-si Azərbaycan Respublikası Təhsil Naziri İnternatlar Şöbəsi üzrə müdürü Həbib müəllim oktyabrın 2-si onu gəldi məktəbə təqdim etdi müvəqqəti direktor kimi. Gələndən qara günlərimiz başlayıb. Müəllimləri bir-birin üstə salmaqla, müəllimləri bir-birin üstə təhqir etməklə, şantaj eləməklə, istər texniki işçiləri, istər müəllimləri. Məktəbdə hegemonluq, monarxiya sistemi qurmağa başlayır. Məktəbi özünküləşdirib, özünə uyğun təhsil siyasəti aparır. Korrupsiya başalıb gedir, məktəbdə hərc-mərcilik başalıb gedir. Bu adam, buxalter, onun adamıdır, uşaq birliyinin rəhbəri onun qohumudur. Təsərrüfat işləri üzrə direktor müavin Yaqut xanım Güləliyeva işdən çıxardı. Yarım ştatlıq laborant vəzifəsinə salıb. Özünə Etibar Məmmədovun Siyezən üzrə yapıcı şöbə müdürü, rəisi, sədri Etibar Məmmədov YouTube-da qalmaqalı seçki proseslərinə adı hallanır. Etibarın qohumudur. Bu Aynurə Dadaşova. Onun adından istifadə edir. Həmin o təsərrüfat işləri üzrə direktor müavini Aydın Məmmədov da Etibarın qohumudur. Siyezən şəhər məşğulluq mərkəzinin müdürü Etibar Məmmədov, Aydın Məmmədovu korrupsiya maraqlı tərəf kimi, yəqin burada korrupsiya faktı var da, həmin şəxsi, fərdi sexi olan imkanlı bir şəxsi məktəbə gətirib, təsərrüfat işləri direktor müavini, heç birinin xəbəri olmadan direktor müavini təyin edib. O qədər istedadlı gənclərimiz var, məşğulluq mərkəzinin diplomları yatıb gənclərimizin. Nəyə əsasən siz bu şəxsi, imkanlı şəxsi bura direktor müavini təyin edirsiniz? Qohum, qohumla bir vəzifə, eyni vəzifələri, direktor müavini vəzifələrini bölüşürlər. Sizdən xahiş edirəm, Daxili İşlər Naziri Vilayət Eyvazovdan, Azərbaycan Respublikası Təhsil Naziri Ceyhun Bayramovdan, mən direktorun və onun təsərrüfat işləri direktor müavinin cəzalandırılmasını tələb edirəm. Çünki buna əsaslarım da var. Hərc-mərcilik məktəbdə başalıb gedir. Korrusiya faktları başalıb gedir. Baxın, Siyezək şəhərində yataqxanada gecələyən uşaqların limitinə qayiblər silim şunlarında qoyulmur. Yataqxanada limit keçib yeyintiyə yol verilir. Yeyintiyə yol verilir. Baxın qayiblərə. Baxın. İstir doqquzlar, istir birlər. Birlər bağlanmaq üzrədir. Ancaq davam edir. Planlı şəkildə qayiblərə baxın. Bunlar qanunsuzluq deyilmi? Baxın. Uşaq sayı azdır. Davamiyyət aşağıdır. Keyfiyyət ölüb. Keyfiyyət yoxdur. Uşaq davamiyyəti yoxdur. Keyfiyyət yoxdur. Prezidentimiz də deyir, təhsil nazirimiz də deyir. Keyfiyyət olan yerdə hansı təhsildən söhbət eləyə bilər? Keyfiyyət olmayan yerdə. Hansı təhsil prosesində söhbət eləmək olar? 5 il təcrübəsi olan müəllimi baş tərbiyəçi qoyur. Baş tərbiyəçi 8 saat artıq işləməlidir. 8 saat işləməlidir. 8 saat tamam olmamış. 6-ya qam saat 9-a təhvil təslim eləməlidir. Müəllimləri təhvil təslim eləməlidir. Bu uşaqların taleyi, Siyezən şəhəri İnteqrasiya təlimi, internat tipli gimnaziyada təhlükə altındadır. Məhz buna da səbəb Aynurə Dadaşova və onun təsərrüfat işləri üzrə direktor müavinidir. Dərs hissə müdürünün də məndə səs yazıları var. Müəllimlər qorxur, biri vəzifəsindən qorxur, biri oğlunun işindən qorxur, biri yoldaşının vəzifəsindən qorxur. Deyir, mən qarışa bilmərəm. Yaltaqlıq başalıb gedir orada, hərc-mərcik başalıb gedir orada, şantaj başalıb gedir orada. Məni bu şəxs, direktor müavini, mən dayənin tapşırığını, dövlətin işini tapşırmaq üçün zavxoza bildirdim ki, məktəbin qapısı, yataqananın qapısının düzətməsini xahiş edirdim ki, dayə xahiş edir. Zavxoz Aydın Məmmədov mənim üstümə hücum çəkərək bildirdi ki, dayə də qələt eləyir, sən də qələt eləyir. Təhqiramız ifadələrinə məni təhqir edib.
Bu barədə mən 102 xəttinə məlumat vermişəm qaynar xəttə. 102 xəttinə mənim işimə Siyəzən rayon polis şöbəsində iki başlı oyun oynayırlar. İki başlı deyəndə ki, internat tipli gimnaziyanın bir müvəqqəti direktoru. Xeyr, aynı, mən toxunulması yoxumdur, vətəndaşı yoxumdur. Aynur Ədədaşov, vilayət Eyvazov saymır, şəxsən deyil mənim polisi adamlar, get kimə deyirsən de. Siyəzən rayon polis şöbəsi Valik Məlimətov reisi mənə, həmçin onun mavini Əhməd Məlim bildirib ki, diz çök o müdürün qabağında, yalvar, üzr istə, qoy səni inzibati məhkəməyə aparansın. 28-30-a yaxın iş təcrübəm var. Bunlar məni ləkələmək istəyirlər. Bunlar mənim taliyimi oynamaq istəyirlər. İki uşağımı taliyini oynamaq istəyirlər. Məni buna töhmət verib işdən çıxarmaq, məni susturmaq, ləkələmək, öz həcmərciklərini, rüşvət xolanı yeritmək istəyirlər. Məktəbdə pullar yığılır. Müəllimədə adını da qoyub könüllü. Korrusiya vaxtları, bəli. Xeyr, qəbul olmuşam. Onun ən altınları Həbib kimlər, Məlahət kimlər, Cənab Təhsil Naziri, Cənab Ceyhun Bayramov, xayiş edirəm, tələb edirəm, Vilayət Eyvazov, o adamı araşdırın. O sistemdə hansı polis onun adamı araşdırın. Onu bütün rayon bilir, o kimdir o polis adamı. Şəxsən polis rəisi bilir onun adamı kimdir. Elə bura çəkilişə gəlmişsinizsə, problem yoxdur. Mən işim görəm. Problem yoxdur, sizə maliyyəsi görəm. Sizə kömək, sənə lazım, kömək lazım. Həbib kimlər deyir ki, mənim ona vaxtım yoxdur internata gəlməyə. Bəs sənin vaxtın yoxsun, mən başa düşmürəm. Bu işi səlahiyyəti sənə veriblər. Siyəzən şəhəri İnteqrasiya Sərmi İnternat Tibili Gimnaziyada. Sizin vaxtınız yoxdur. Bu resimlərin içində internat məktəbi var ki, sənə vaxtın yoxdur. Bu sırf sənin işin numaralı olmaq. 146-ya dəfələrlə məlumat vermişəm. Burada qəbul şöbəsində olmuşam. Həbib mənimi qəbulunda olmuşam. Baxmır işimə. 146 dəfələrlə məlumat vermişəm. 146 məlumat verəndən sonra Aynura Dadaşov məni polisə məlumat verib ki, gör mən Hüseynmişəm. Dəfələrlə pedagoji iclaslarda məni təhqir edib. Onu bunu şahid müəllimlərdir. Həbib müəllim deyir ki, gəlib ayrı-ayrı uşaq, gəlib ayrı-ayrı müəllimlərdən intervyu götürəcəm müsahibə. Mən başım çıxmır. Orqansız və ya ayrı-ayrı müəllimlərlə söhbət eləməyə gəl iclas keçir. Gəl bu müəllimin, hələ bu müvəqqəti direktordur. Bu müvəqqəti direktoru belə hegemonluq eləyir. Belə hərcmərcik aparır məktəbdə. Pedagoji iclaslarda mənə səviyyəsiz deyib, üstümə açar atıb. Bunu səs yazıları da var məndə. Onu YouTube-a da yerləşdirəcəm. Xahiş edirəm, yayın. Cənab Vilayət Eyvazov, Cənab Təhsil Naziri Ceyhun Bayramov, sizdən tələb edirəm. Onun adamını tapın. Mənə deyir ki, tək bütün məktəbdə, hamına deyir bütün müəllimlərə girib, müəllimlər otağına girib, mənə heç kim işləyə bilməz. 20.00 verib gəlmişəm. 20.00 verib gəlmişəm. Məni bura qoyublar, heç kim də məni yerindən çıxarda bilməz. Cənab Nazir, sizin xəbəriniz varmı ki, o 20 min verib özü dediyinə görə? Hansı əsasın? Deyir ki, 20 min verib gəlmişəm direktor olmağa. Hansı əsasın? Açıq aşkar deyir ki, rüşvət verib gəlmişəm 20 min. Bunu açıqlayın. Xeyr, ixtiyarınız yoxdur. İxtiyarınız yoxdur. İxtiyarınız yoxdur. Baxın, indi görürsünüz. Ceyhun Bayramov, mən şəxsən Ceyhun Bayramovun qəbulunda olmuşam. İki dəfə onun qəbulunda olmuşam, bir övladımın təhsil haqqına görə. Bir də özümün işinə görə gəlir. Bir də öz işimə görə gəlmişəm mən bura. Amma təhsil naziri Ceyhun Bayramovun qəbulunda olanda bildirdim ki, mənim işim məktəbdə hamı razıdır. Özü də o müəllim məndən 90 tutmuyor. 90-dır, sən də yoxdur. Kimsiniz siz? Polis mənə elədi xalqına! Vilayət Eyvazov, bir görürsünüz. Vilayət Eyvazov, sizdən tələb edirəm. O şəxsin, müvəqqəti direktor Aynur Dadaşovanın polis adamını tapın, kimdir onun polis adamı? Şəxsin, Vilayət Eyvazov, sizdən tələb edirəm. Valik Məlimətov reis, mənə deyir, düz çək üzrüsü o müəllimdir. Mən neynəmişəm? Təhqir edilən mən. Söylən mən, təsərrüfat işlərinin üzərində direktor müavininin işini görmür. Bu Vilayət Valik Məlimətov deyir, direktordan soruşur, barışığa gəlin, mən barışmıram. Əgər bu polis rəisi, rayonun polis rəisi bunu barışığa gətirmirsə, 40 min əhalinin təhlükəsizliyini bu rayonda rəis necə qoruya bilər? Mənə onu açıqlasın Vilayət Eyvazov.
Mənə onu açmasın. Bir dəqiqə zəhmət olsun. Təhsil naziri Ceyhun Bayramov. Bir dəqiqə Ayxanım, bir dəqiqə. Sizdən xahiş edirəm. Xüsusi komissiya gəlsin məktəbə. Araşdırsın. İnternat tipli şöbə bu işdə maraqlı tərəfdir. Şəxsən o direktorun 51-dir. Onunla 51-dir. Onunla işbirliyi qurur. Xahiş edirəm. Məktəbdə bu hərc-mərciyə son qoysun. Bu adam təhlükəli qadırdır. Bu adam əsr oldu maraq sistemi yaradıb. Hakimiyyət mələsini yaradıb. Mənə də dəstirib bir ay, onun bir sonra problemləri var o məlumin. 28 ildir bu işini işləyirəm. Nə bir töhmə nöqsan almışam, nə bir töhmət almışam. Bu adam mənə töhmət verdirmək istəyir. Bu adam məni işdən çıxartmaq istəyir. Bu adam mənim şərəf ləyaqətimi ləkələmək istəyir. Hanım, biz bu istiqamışı araşdırmaqda. Şərəfimi pula satan adam deyiləm. Hanım, bir dəqiqə. Mən vicdanımı pula satan adam deyiləm. Mən iki dənə uşaq saxlayıram. Mən yetim uşaq, biz yetim uşaqlar. Mən iki dənə uşaq saxlayıram. Xahiş edirəm. Belə təhlükəli kadrı təhsil sıralarında qalması qeyri-qanunidir. Qeyri-qanunidir. Tələb edirəm iki nazirdən. Bunun haqqında əsl ciddi ölçü götürsün, cəzalandırsın. Həm onun haqqında, Aynura Dadaşovanın haqqında, həm də təsərrüfat işlərində direktorun Aydın Məhmədov haqqında. Bir də mərkəzin adını yenə qeyd edərsiniz, zəhmət olmasa. Mərkəzin adı necə oldu? Siyəzən şəhəri İnteqrasiya təlimi, internat tipli gimnaziya. Tələb edirəm nazirlər, bu işə ciddi ölçü götürün. Mən anayam, mən müəlliməm. Mən müəllimlik şərəfimi uca tutmuşam. Baxın, o nədir ki o? Mənim orada ev çəkir, baxın. Bizim yaşadığımız evə də baxın da, baxın. Baxın da, baxın da. Mənim yaşadığım evə baxın. Nədir, baxın ona görə. Bu adamın 60 min manat keçəliyini pulu evindən oğurlanmışdı. Adi, sadə adamın 60 min evi, 60 min manat pulu olarmı bir evdə? Hə, deməli, bu nəsə rüşvət oğluna məşğul olur da. Baxın, baxın, belə evdə yaşayıram. Deməli, mənim elə villam yoxdur, bu adam mənə üsyan eləyir. Məni söhür, təhqir eləyir. Mənim yollarımı bağlayır. Mənim villam olsa nə eləyər bu adam? Baxın, müəllim gör necə evdə yaşayır. Baxın, sadə sıravi müəllim. Hanım, şəhətlərim var. Mənim evimin şəraitinə baxın. Mənim nə atam var qabağımda, nə qardaşım var qabağımda, arxanda. Mənim qabağımda, arxanda. Dövlətim durur, nazirim durur. İki övladıma sığınmışam, dövlətimə sığınmışam. Dövlətin qanunları mənim üçün qanundur. Ancaq bu deyir ki, mən burada Şah Abbasın qızıyam. Qanun mənə işləyir. Mənəm qanun. Şah qanun deyil, qanun mənə. Ay xanım. Hamı mənə eğilməlidir. Kim deyil, bir dəqiqə qulaq asın bizə. Biz gəlmişdik, araşdıraq, bizə də danışın da. Danışdın, qutardın, dinlədik sizi. Zəhmət olmasa bizə də danışın. Kimdir, nəticədir? Siyəzən şəhəri İnteqrasiya təlimi, İnternat tipli gimnaziyanın müvəqqəti direktoru. Bu günləri... Aynur Rədadaşı var və onun təsərrüfat işlərində direktor. Dəfələr şikayət eləmişəm. Hara eləmişsiniz şikayətlərini? Dəfələr şikayət eləmişəm. Siyəzən rayon polis şöbəsinə, Siyəzən rayon prokurorluğuna, Azərbaycan Respublikasının təhsil naziri teleqramda vurmuşam. Şəxsən cənab Ceyhun Bayramov teleqram vurmuşam. 146-nı yığıram, tədbir görülmür. Baxılacaq işimizə, göndərlər internet şöbəsinə. Bütün teleqramı, bütün ərizələri ora gedir. Dövlət Təhlükəsizlik Xidmətini göndərmişəm. Prokurorluğu yanında Başkanımız İdarəsini məktublar göndərmişəm. Hamı ərizələr gəlir, çatır bura. İnternetdə şöbəsində tanır qalır. Onlar da onun əlaltılardır. Həbib kimlər, Məlahət kimlər. Onun birliyilə iş birliyi qururlar, el birliyilə. Sizdən tələb edirəm. Bir ana kimi, bir müəllim kimi mənim haqq səsimi... Haqq səsimi... Qoymayın yerdə. Nahaq sözümü qoymayın. Bunlar hardadır? Haqq səsimi çaldıram. İki övladımla bir yerdə. Sizdən tələb edirəm. Mən biletəndə ola ola məni inzibatı məhkəməyə cəlb eləmək istəyir. Aynurə Dadaşov və onun direktor müavini Aydın Məhmədov. Mən biletəndə ola ola gedib biletənmə həkimə zor tətbiq edirik ki, biletənmə ləv elətdirsin. Ləv elətdirsin ki, mən o yan bu yana gedib şikayət eləməyim. Mən hal arasında xəstəyəm. Mən müalicə olunuram. Bütün sinirlərimi, bütün əsəb sistemi sıradan çıxarır. Məni intihara sövq eləyir. İki balanın taliyi son altındadır. Bu məndən nə istəyir? Bu istəyir məni öldürsün. Bu istəyir məni məcbur edirsin, intihara məni sövq eləyir. Xahiş edirəm, tələb edirəm. Sizdən, mən nazirlər, mənim sözümü işinir.